Amma o jen mənəvi insan ki, rivayətdə deyir, əş-şəqiyyü şəqiyyun fi bətni ummihi və səidu səidun fi bətni ummihi. Şəqi anasının qarnında şəqavət tutur. Səid anasının qarnında səid olur. Yəni cəbr edir. Yəni cəbr edir ya deyir, ana, karxanayı vücudunda şəqi tolid eləmə. Ata, şəqi tolid eləmə. Ha, orada Səid tolid eləcəkən gör, nə cür olar o yeni mənəvi rüşd eləyə, yeni mənəvi rüşd eləməyə neçə dənə söz var burada. Biri budur ki, təslim cərəyan həsdi ol ginən. Aləmlə sitizə çıxma ginə. Aləmin cərəyanı həsdidən qaçma ginən, sən intixab elə ginən zindəcini, keyfiyyət zindəcini. Behterinin intixab elə ginən. Hədiyyə aparırsan zat-ı rububiyyə.